Məktəblərdə bir sıra mənfaatların qarşısı məhz məktəblinin dostu layihəsi əsasında alınıb. Bu sözləri Elm və Təhsil Naziri Emin Əmrullayev məktəblinin dostu layihəsinin fəaliyyətinə dair keçirilən tədbirdə çıxışı zamanı dedi. O bildirdi ki, neqativ hadisələri örtbasdır etməkdənsə, həll yolu istiqamətində düzgün müzakirə aparılmalıdır. Uşaqlar hətta özlərinə qarşı olmasa da, başqa uşağa qarşı da hansısa zorakılıq hadisəsi baş verirsə, bunu qayda pozuntusu olaraq mütləq ya məktəb rəhbərliyinə, ya məktəb lidinin dostuna və yaxud hansısa bir idarə edən şəxsə mütləq xəbər vermək üçün xəbər vermək prosesin başlanğıcıdır. İkinci məsələ təbii ki, bu məlumatın dürüstlüyünün yoxlanılmasıdır. Çünki bəzi hallarda, demirəm bütün hallarda, amma bəzi hallarda, az hallarda heç də gələn xəbərlər o qədər də dürüst olmur. Amma dürüstləşirsə ki, həqiqətən də bu hadisə baş verilib. Çox vacib məsələ bu baş vermiş hadisənin təhlilidir. Yəni, bu hadisə niyə baş verib, nə etmək olardı ki, bu hadisə baş verməsin, gələcəkdə belə hadisələrin baş vermə ehtimalını necə azaltmaq olar və ayrı-ayrı vəzifəli şəxslərin və yaxud da ayrı-ayrı bu məsələyə cavab deyək şəxslərin hansı davranış prosedurunu pozub onu tapmaq lazım ki, bir də onu pozmasın. Yəni, bu və bu önəmli məsələ ondan ibarət ki, mütləq bu sənədləşməli və məktəb sənədlərində qalmalıdır. O həmçinin əlavə etdi ki, məktəblərdə hadisə qurbanı və mahiyyəti kənarda qalıb emosional davranış əsas götürülürsə, bu yaxşı deyil. Nazirlik olaraq düşüncəmiz bundan ibarətdir ki, prosedurlar daha önəmlidir, nəinki insanların emosional çıxışları və yaxud da rəyləri. Çünki sonda mahiyyət etibarilə hadisə baş veribsə, ən vacib indikator budur ki, hadisədən sonra nə baş verdi. Məsələn, biz daha az danışırıq regionlarda və bölgələrdə, yəni ümumiyyətlə də inzibati nöqteyi nəzərdən fəaliyyətdə olan az yaşlılarla, uşaqlar və az yaşlılarla işləyən komissiyaların fəaliyyətinin, bu institusional bir fəaliyyətdir və bu fəaliyyətin keyfiyyətini artırmaq lazımdır ki, bu hadisələr baş verəndə onlara adekvat olan addımlar da atılsın. Məsələn, nəinki biz hadisə baş verəndə çox ciddi emosional bir gərginlik hiss edirik və həmin o emosional gərginliyin, amma həmin uşağa hansı faydası var sualının cavabı yəqin ki, daha azdır. Elm və Təhsil Nazirliyinin nümayəndələri, millət vəkilləri, media və ictimaiyyət nümayəndələrinin iştirak etdiyi elmi konfransda qeyd edildi ki, aparılan təhlillər onu göstərir ki, məktəblinin dostu layihəsi özünü doğruldur. Təcili yardım göstərilməsi məsələsində tibb heyəti gələnə qədər ilk yardım göstərən məhz məktəblinin dostu olub. Elm və Təhsil Nazirinin müşaviri Rüstəm Ağayev söylədi ki, son 8 il ərzində məktəblinin dostu tərəfindən 11 mindən çox şagirdə ilkin yardım göstərilib. 2 mindən çox uşağa psixoloji konsultasiya, yəni psixoloji yardım göstərilib və 700 uşaq bu 8 il ərzində müəyyən səbəblərə görə psixiatrlara yönəldilib. Və biz bu işi əsnəd alanda məktəblinin dostu bir direktora, məktəb heyətinə bir dəstəkdir. Və hər hansısa bir problem olanda bu problemlərin həlli məktəb rəhbərliyinə birgə olur və məktəblinin dostu bir məktəb heyətinə bir dəstək olan bir vasitədir. Tədbir müzakirələrlə davam etdi.